hayat ölçülüyor. Bu bayrağı uğurda canına keçəcək olanlar var. Bu bayrağı. Bu bayrağın dalgalanmağından ötəri bizim bölük komandirimiz dünən şəhid oldu. Düşmənin bağrına ox kimi batan Elfaqım. Əskərlərin ümid yeri pənahı yaşatdı düşmənə amanı ahı. Bir əlində yorulmadan silahı, bir əlində bayraq tutan Elfaqım. Qoy bizim vətəndə həyat dolanmasın, heç kimin ürəyi daha yanmasın. Vətən bölünməsin, parçalanmasın. Elfaqın arzusu ürəkdir ürək. Bu gün torpaq altında yatan həmin Elfaqın səsiyəm, həmin Elfaqın səsiyəm. Unutmayın bizi bir an, keçsə də çox uzun zaman. Düşmənə dirədən amal, ordunun məhkəsiyəm. Bu gün torpaq altında yatan həmin Elfaqın səsiyəm. Əziz tamaşaçılarımız, biz hal-hazırda Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı olaraq Zabrat qəsəbəsindəyik. Vətən müharibəsində qəhrəmanlıq göstərən igid şəhidlərimizdən biri də Elfaq Nağıyev idi. Bugün bax, gördüyünüz ziyalılarımızla bərabər biz Elfaq Nağıyevin anasının ziyarətinə gəlməyi planladıq və bildik ki, Elfaq elə Zabrat qəsəbəsindəki 307 saylı, düzdürm uşaqlar, 307 saylı məktəbin şagirdi olub. Bugün o məktəbin şagirdləri də Elfaqın fotosu yaxalarında gördüyünüz kimi onun bulağının ziyarətinə gəliblər. Professor, xoş gördük sizi burada. Neçə dəfə sizinlə bərabər Qarabağ Azərbaycandır proqramının xətti ilə Azərbaycanımızın müxtəlif rayonlarında, bölgələrində olmuşuq. Şəhidlərimizin, qəhrəmanlarımızın ailələrini ziyarət etmişik. Bu dəfə də qismət oldu ki, qəhrəman Elfaqımızın ziyarətinə gəldik. Biz igidlərimizi ziyarət etməli, onların keçdiyi həyat yolların bir daha yada salmalıyıq. Onların valideynlərinə, qohumlarına biz necə deyirlər, elə dəstək verməliyik ki, onlar heç zaman düşünməsin ki, övladları bu dünyadan köçüblər. Onlar mənən həmişə bizim yanımızdadır. Heç vaxt şəhidlər ölmür. Mən buna inanıram. Siz bilirsiniz ki, bu işləri mən daxildən keçirən bir adamım. Şəhid qardaşı olduğuma görə daha yaxından onları duyuram, başa düşürəm və hər zaman bu missiyada biz sizin yanınızda olacağıq. Bax, bu uşaqlar 307 saylı məktəbin şagirdləridir. O məktəbin ki, o məktəbdə vətən müharibəsinin qəhrəmanı, qəhrəman şəhidimiz Elfaq təhsil almışdır. Həqiqətən bugünkü gəncliyimiz fəxr olması gənclikdir. Qəhrəman bir qazimiz də bugün bizimlə bərabərdir. Şəhidimizin anasının əlini öpməyə gəlib bizimlə bərabər. Tamirla, bilirəm ki, sən də qürurlandın uşaqların bax bu şeirlərinlə. Çox danışa bilmirəm, həqiqətən çox çətin gəlir. Ancaq qısaca deyəcəm, mənim də yazdığım bir şeir var idi. Deyir, heç bilirsən hər gecə yuxusuz qalmaq nədir? Sən bunu Qarabağda dost itirəndən soruş. Zamanla yara sağalar deyəndə, övladından doymayan sən dərdli anadan soruş. Həqiqətən də Allah Elfaq qardaşımın ailəsinə, əsas da anasına cansağlığı yetirsin və çox böyük bir səbir yetirsin ki, bugünkü gündə bizim dövlətimizə, bizim millətimizə oğlunu qurban verdi. Candan öncə vətəndir, son anda, son nəfəsdə sinə ona sipərdir. Əlimiz quran üstə, candan öncə vətəndir, son anda, son nəfəsdə sinə ona sipərdir. Hər bir qəsəbəmizdə, hər bir kəndimizdə olan şəhidlərimizi o yerli cəmaat çox gözəl, çox yaxşı tanıyır. Onların döyüş yolunu bilir və onların qəhrəmanlığı haqqında öz ailələrində, öz evlərində, körpələrinə, balalarına danışır. Bəli, bəli, bəli. Elfaq bizim qonşumuzda Azad müəllimin oğludur. Çox gözəl, mehriban oğlan olubdur. Allah ona rəhmət eləsin. Bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canı sağ eləsin. Biz onlarla fəxr edirik.
Onlar bizim başımızın tacıdır. Allah onların hamısına rəhmət edir. Yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Adımız andımızda ana yurd ünvanımız. Yolumuz millet yolu, vətəndi vüqarımız. Adımız andımızda ana yurd ünvanımız. Yolumuz millet yolu, vətəndi vüqarımız. Keşik vətən keşiyi, savaş vətən savaşı. Keşik vətən keşiyi, savaş vətən savaşı. Yollar yollar, yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Allah köməyiniz olsun. Yenə deyirəm, sizlər də gəlib bizi yad eləyəndə biz də qürur tapırıq. Biz də qürurlanırıq ki, həqiqətən də şəhidlər ölmür. Şəhidlər sizi kimi analar, bacılar yaşadır. Ağsaqqalar, atalar yaşadır. Qazi qardaşlarımız yaşadır. Biz də belə şeylə qürur tapırıq. Hamımız. Allah sizi var eləsin. Oğullar təkcə sizin deyil ki, hamımızındır. Allah sizi var eləsin. Vətən dara düşən kimi, sizin kimi kişilərin övladlarıdır. Vətəni dardan azad eləyən. Ona görə biz bütövlükdə sizə borcluyuq. Siz atanalara, şəhid atanalarına, qazilərin atanalarına biz həqiqətən də borcluyuq. Nə qədər bizim ömrümüz var, nə qədər ruhumuz var, o şəhidlər bizim ruhumuzdadır, bizim qəlbimizdədir, bizim ürəyim. Bu səmimidir. Azərbaycanda elə bir adam tapılmaz ki, şəhid ailələrinə hörmətlə, izzətlə yanaşmasın. Çünki siz elə bir bəşəri insanlarsınız ki, siz təkcə öz şəhid balalarınızın valideynləri, Azərbaycan xalqının valideynlərisiniz. Sizin haqqınız çatır ki, hər bir məclisin başında oturasınız. Necə deyərlər, ağsaqqallıq, abilçəlik eləyəsiniz. Sizin bir dənə sözünlə, bir dənə işarəzlə bütün bizim gənclərimiz, eləcə də biz valideynlər sizin arxınızda dayanmışıq. Ona görə siz qürur duyun, biz sizinlə necə qürurlanırıq, siz də qürurlanın. Çünki bu vətənin ən layiqli insanları sizsiniz, ən layiqli. Eşq olsun sizə deyirəm. Əziz tamaşaçılarımız, qəhrəman bir oğlumuzun ocağına yığılmışıq. Elfaq Nağıyev. Elfaq Nağıyevin adı o 44 günlük şərəf tariximiz günlərində hər kəsin dilində əzbər idi. Bir video paylaşılmışdı, yadınızdadırsa. Bayrağı qoynundan çıxardıb, bəli, biz gəlmişik bura, bu bayrağı işğaldan azad etdiyimiz torpaqlarımıza sancmağa gəlmişik, deyən bir oğlumuz vardı. Oğlun adı Elfaq idi. O Elfaq həm öz adıyla, həm bayrağımızla, həm də Azərbaycanın adıyla doğrudan da tarix yazdı. O 3000 tarix yazan oğuldan birinə çevrildi. Anasına, atasına, soyadına bir şərəf gətirdi. Azərbaycanımıza bir qürur gətirdi. Bugün o ocaqdayıq, o evdəyik, o ziyarətgahdayıq. Bizi Azad qardaşım qəbul etdiyinizə görə təşəkkürümü bildirirəm. Bugün bu ziyalılarla bərabər sizin evinizə gəldik. Gəldik ki, anamızın əlindən öpək. Gəldik ki, Elfaqımızı ehtiramla yad edək. Yad edək, söyləyək ki, qardaşım, səninlə qürur duyuruq. Səninlə bütün Azərbaycan qürur duyur. Bugün yox, sabah, bütün əsrlər boyu sənin adın Azərbaycanın adıyla qoşa çəkiləcək. Xoş gəlib bu ziyarlılar sizin evinizə. Biz həm də bir qazi oğlumuzla gəlmişik. Bütün qazilərimiz hər biri sizin oğlunuzdur. İlfaqın bu vətənə, torpağa, bayrağa, onun bu boyda məhəbbətini, sevgisini İlfaq hərbisi olandan sonra, yox, daha müharibədə olduğu vaxtdan biz bildik ki, İlfaq həqiqətən də vətənə bağlı bir oğluymuş. Müharibə başlayan tarixdən 27 sentyabrdan
Elfaqın 12 gündən sonra biz bildik ki, artıq uşaq döyüşdədir. Ha bax, zəng edir, falını, əhvalını soruşanda deyir, data narahat olma, biz hələ təlim keçirik, biz arxadayaq, hələ Şah dağında biz təlim keçirik. Demirdiniz ki, artıq mən döyüşdəyəm. Bəli, bəli, bildiriş vermirdi. Sonra elə bir vəziyyət yarandı, artıq bildik ki, Elfaq döyüşdədir. Və sonra gülə-gülə deyir, data narahat olma, qələbə bizimdir. İnşallah dedi, nə üzrə olur olsun bu şərəfsizləri torpağımızdan çıxardacağıq. Allahın izni ilə dedi, görüşərik. Axırıncı danışığımız oldu. Dedata narahat olma, hər şey yaxşıdır. İrəliyə-irəliyə gedirik, torpaqlarımızdan çıxardırıq mənfur düşmənləri. Qələbə bizimdir. Sonra ayın 21-i tarixdə Elfaq şəhidlik zirvəsinə ucalıb, Xocavəndin 650 yüksəklik deyilən yer var. Orada həmin yüksəklik alınanda düşməni xeyli sayda məhv edib, qəhrəmancasına orada şəhidlik zirvəsinə yüksəlir. Azərbaycan əskəri, dayanma get irəli. Atası deyir ki, biz Elfaq o döyüşlərə qatılana qədər bilmirdik ki, belə bir qəhrəman oğul evdə böyütmüşük. Həqiqətən biz, Asif müəllim, heç birimiz bilməmişik ki, bu qəhrəmanlarla bir yerdə yaşamışıq. Nəyə görə biz qələbəni qazandıq? Çünki onların hər birində vətənə sevgi, torpağa sevgi, qeyrət vardı qanlarında. Bizim prezidentimizin, tez-tez o çıxışlarını qulaq asıram, deyir ki, bir misal gətirdi ki, ermənilərlə bizim fərqimizdə, yəni bir dənə bizim Azərbaycan əskərlərimizdən bir dənə fərari olmadı. Belə valideynlərin, yəni əlindən öpürəm. Məhz belə valideynlərin hesabında bizim oğullarımız qəhrəman oldular. Fəqin yazılarını almış, neçənci ildə yazılıb, 16-cı ildə, 18-ci ildə onlara baxanda deməli bu daxilən hazır imiş, öz-özün hazırlamışdı. Qaldı ki, Nurani xanım doğrudan da cəmiyyət hazırlayır. Yəni, hazır olmasaydı, zaten qalib gələ bilməzdi bizim ordumuz. Hər bir oğul, nə qədər adamlar var ki, yaşlı adamlar soruşursam, bir özüm istəyirdim gedəm. Yəni, mən hamı hazır idi. Qadınlı, kişili, böyülü, kiçili. Yəni, o 44 gün doğrudan əhsanə idi. O cəmiyyətimiz onda necə inkişaf elədi, necə onlar... Əlindən gələni, hər kəsən əlindən gələni etmək istəyirdi. Bütün şəhidlərin şəkillərinə baxanda belə bir ki, həyatda görübmüşdən bunu. Sən o qədər doğma gəlir adama. Həmişə hiss eləyirəm mən onu. O qədər doğma gəlir ola. Vay oğlum, mən bunu haradasa görmüşəm. Bəlkə bizim tələbəmiz olub, yox. Şəhidlərimiz seçilmişlərdir. Şəhidlərimiz bizdən biri deyildilər. Onlar həqiqətən seçiliblər. Baxın, İlfaqın burada 2016-cı ildə 2018-ci ildə, yenə 2016-cı ildə öz sosial şəbəkədə, öz Instagram səhifəsində yazdığı sözlər var. Sözlərə bir fikir verin, mən öləndən sonra yaşayacağım. Nə demək idi bu? Sanki bu bizə verilən bir mesaj idi. Bu mesajdı ki, mən yaşayacağım. Kaş mənim də cənazəmin üstündə atam deyə ki, vətən sağ olsun. Bu sözləri Elfaq 2016-cı ildə yazıb. 2016-cı ildə. Unutma şəhidlər ölməz, doğma vətən bölünməz. Bir kərə yüksələn bayraq, bayraq. Demək ki, doğrudan da onlar seçilmişlərdi, doğrudan da onlar o şəhidlik zirvəsinə addım-addım gedirdilər və o addım-addım getdikləri məqam 44 günə sığdı. 44 gün boyunca bizim işğaldan torpaqlarımızı azad edən oğullarımız bilirdilər ki, bu yolda dönüş olmaya da bilər. Amma onu bilə-bilə irəliyə gedirdilər. Bayraq qoyunlarında gedirdi. Gözəl anam, mən sizə söz vermişdim ki, gələcəm sizə, amma ağlamayacaq. Gözəl bacım, Elfaq qoy bizi hal-hazırda görür. Elfaq görsün, sevinsin ki, anam mənimlə qürur duyur. Həqiqətən qürurludur. Nə qədər ancaq qürurludur olsa, bir ilə də çətindir. Elfaqsız yaşamaq mənim üçün çox çətindir.
bu 30 il boyunca düşmən tapdağında olan torpağımız üçün canından keçdi. Dedi, mənim bir anam var, o tək anamın adı Azərbaycandır. Yəni onun sizdən də çox sevdiyi anası Azərbaycan idi ki, Azərbaycan uğruna canından keçdi. Bax, bugün bu qazi oğlumuz ki buradadır, Tamirlan buradadır. Bax, onlar hər biri sizin oğlunuzdur. Hər biri Elfaqın qardaşıdır. Həqiqətən, Rəna bacı. Elfaq döyüşdə olanda o 6 il idi, bir-birini istəyirdi. 2 ay idi nişanlamışdı. Döyüşdə olanda onun nişanlısı ona zəng eləyir ki, Elfaq, bir dənə tutacaq yerim sənsən də. Özünü qoru, qayıt gəl günən. Toyumuz eləyək. Deyir ki, söz yox. Mən həqiqətən rəkdən istəyirəm sən. Ancaq mən sağa ümit vermirəm. Vətəni xilas eləməsəm, vətəni azad eləməsəm. Hər şey, namus, qeyrət, mən üçün hər şeydən önəmlidir. Mən vətənimi xilas eləməsəm, sənə ümit vermirəm. Elfaqdan sonra onu ağlara, mağa söylədi. Doğrudan da hər şeyi, bütün həyatlarını sanki özləri... Qanunda qeyd edib. Bəli, proqramlaşdırıblar. Görün, deyir ki, namus, qeyrət hər şeydən mənim üçün önəmlidir. Demək ki, o namusu, qeyrəti, o işğal altında olan torpaqlarımızı, o erməni tapdağı altında olan torpaqları namusu bilib, qeyrəti bilib. Bu oğullar hər biri Xocalının qisasını aldı bizim üçün. Hər biri, bax, namus deyəndə, qeyrət deyəndə, Elfaq nişanlısına, bax, onu mesaj verilmiş, həqiqətən onu anladırmış. Həqiqətən də həməşə o Xocalı haqda çox təsirli danışırdı. Bax, hələ heç hərbiçi döydü, valla o, nə bilim, şəbəkələrdə yayımlanırdı də, haradasa baxırdı o Xocallara nətəri işgəncə verdiklərini. O həməşə ona çox təəssüflənib, çox pis olurdu ki, belə nətər deyim, elə ürəklə şey eləyirdi, mən onları alacam. Vallahi elə deyirdi, hər bir vaxt. Pəncərəsiz qaldım annə, pəncərəsiz qaldım annə, uçurtmam təl örgülərə takıldı. Hani benim gençliğim anne, penceresiz kaldım anne, penceresiz kaldım anne, uçurtmam tellere takıldı. Hani benim gençliğim nerede? Mənim üçün çox böyük fəxirdir burada olmaq, həqiqətən. Ancaq səhərdən fikir verirəm. Siz bu dəqiqəsində sizdə sevinc gözyaşları olmalıdır. Çünki orada, o torpaqlarda dünyasını dəyişənlər yox. Oradan yarımcan da olsa qayıdanların vəziyyəti pis olur. Ancaq kim ki orada dünyasını dəyişdi, sözsüz ki şahiddir. Və mənim orada döyüşən hər bir qardaşım, canından keçən hər bir qardaşım bugünkü gündə şaddır. Mən sırf ürəkdən bilirəm bunu. Çünki Quran-ı Kərimdə mən o dəfə də dedim, indi də deyirəm. Onlar ölü deməyin, onlar diridən də diridir. Həqiqətən Elfaq elə bilirəm ki, tam hər bir vaxt yanımdadır. Mən Elfaqı başqa cürə təsəvvür eləsəm, bəlkə də nə bilim, nə tər olur. Mən həqiqətən Elfaqları sağ salamatdır. Yəni, elə də dua eləyirəm, nə tərif, əvvəllər mən uşaqlara dua eləyirdim, elə də mən Elfaqa elə dua eləyirəm, heç cürə təsəvvür eləmirəm başqa şey. Bir dəfə çox həddini atıq, hönkürtünə ağlamışam, o da 5 dənə dostumu itirmişəm. Orada nəinki, o dost deyildi, o qardaş idi. Və sən gəl qardaş. Keçdim, həzgər yoldaşlarımın yanında ağlamamışam.
Geçmişim qırağa təkildi. Meş, sıx meşəli. İzlərimi qoyub orada ağlamışam. Ancaq bir dəfə ağladım, ondan sonra bir dəfə elə bir necə deyim, toparladım özü. O vaxta kimi elə bilirdim ki, necə deyim, mən rahatlıq tapa bilmirdim. Özümə yer tapa bilmirdim. Mən elə bil nəsə ağır yük var üstümdə. Ancaq oradakı o hönkürtü bir dəfə oldu. Ondan sonra qaydandan sonra onu bir nəfər əskər yoldaşım var idi. O tutdu. Yaxınlaşdı mənə, gəldi qolumdan tutdu ki, nə olub sənə? Onda baxdım üzünə, gözlərim doldu. Başım belə elədi ki, səbirlə. Səbirlə yaxşı olacaq. Onsuz da onlar sözsüz gedir. Cənnətini qazanır. Cənnətdədirlər. Xalq şəhidlərimizə rəhmət eləsin. Allah mənim qardaşıma qəni-qəni rəhmət eləsin. Ancaq elə bilməyin ki, oğlu şəhid olmağına siz oğlunuzu itirmişsiniz. Biz də hər an, hər dəqiqə, hər saniyəsində də lazımın qədər, əlimizdən gəldiyimiz qədər də sizin yanınızdayıq. Həqiqətən. Mənim üçün bu çox böyük bir fərqdir. Bugünkü gün. Allah istəyir. Ağlama mənim üçün sən, xoşbəxtəm ki, vətən üçün can vermişəm. Sil göz yaşlarımı, məni dinlə. Mən şəhidəm, məni öldürməz güllə. Ağlama mənim üçün sən, xoşbəxtəm ki, vətən üçün can vermişəm. Göz yaşlarını məni dinlə, mən şəhidəm, məni öldürməz güllər. Mən ölməmişəm, ruhum Qarabağda dolanır, dolanır. Cismim torpaqda da olsa, ruhum vətəni keşiyində dayanır. Mən ölməmişəm, ruhum Qarabağda dolanır, dolanır. Cismim torpağda da olsa, ruhum vətəni keşiyində dayanır. Ağlama, anam ağlama. Üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Gətirin, gətirin mənim müqəddəs bayrağımı. Gətirin rənglərini şəhidlərimin qanından, canından olan bayrağımı. Gətirin mənim azadlığımı, gətirin mənim müstəqilliyimi. Bayraq bizim üçün namus deməkdir. Bayraq bizim üçün şərəf deməkdir. Bayraq bizim üçün mənlik deməkdir. Ey mavi göylərin al mavi yaşıl süsü, ışıl ışıl dalğa dalğa bayrağım. Sənin dastanını oxudum, sənin dastanını yazacağım. Səni salamlamadan son quşun yuvasını dağıdacağım. Sənə mənim gözümdə baxmayanın məzarını qazacağım. Allah əməllərim edib şu bayrağı intiqlal. Birer birer doğru olmuş, bir ad olmuş istiqlal. Yüreğimdə bir dilek var, yüreğimdə bir dilek var. O da doğru kəsilsin. O gün oldu bu göy bayraq, Turan üstü açıldı. Qarabağ üstü açıldı, Şuşa üstü açıldı, Şuşa üstü açıldı. Alqış sənə, Azərbaycan, alqış Ali Baş Komandan. Mübarəkdir bu zəfərlər, mübarəkdir bu hünərlər. Füzuli bizim, Cəbrail bizimdir,
Zəngilar bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Həqiqətən bugün bax bu məktəblilərin söylədikləri bu şeir bütün Azərbaycan məktəbliləri adındandır və bütün şəhidlərimizin, qəhrəman şəhidlərimizin valideynlərinə, bütün Azərbaycan xalqımıza bir xitabdır. Çox təşəkkür edirəm sizə. Azərbaycan gəncliyi budur. Azərbaycan gəncliyi məhz Azərbaycanını, yurdunu, torpağını, vətənini, üç rəngli bayrağını sevən gənclikdir. Biz sizlərlə qürurlanırıq, biz sizə inanırıq, bilirik ki, sizlər varsınızsa, Azərbaycanımız əmin əllərdədir. Mən o məktəbin müəlliməsiyəm. Yəni, Aytəkin xanımla görüşdük. Biz görüşəndən sonra məndən bir tədbir istədi ki, dekabrın 26-sı Elfaqın ad günüdür. Mən də 4-cü sinifimdən yəni bir tədbir hazırladım. Yəni, o Dekabrın 26-sında orada biz iştirak elədik. Ondan sonra Aytəkin xanımı heç vaxt unutmadıq. Eyni zamanda da yəni ki 10 şəhid haqqında belə deyək tədbir vermişəm. Yəni ki sevə-sevə vermişəm. Mənə elə gəlir ki onlar yüksəkliklərdədirlər. Yəni müqəddəs bir varlıqdılar. Bir söz demək istəyirəm ki yəni ki 30 illik töhməti onlar qanları ilə yəni ödədilər. İstər şəhidlər, istər də qazilər. Onları yetişdirin. Bütün ana və ataların qarşısında baş əyirəm. Hər birinin əllərini öpürəm. Getdin əskər kişi kimi verib söz. Yolunu gözləyir evdə neçə göz. Çətinliyə biraz alış, biraz döz. İndi yerin olsa da səngər oğlum. Vətəni qoruyan mərd əskər oğlum. Bayrağı öpərək and içdiniz ki sən doğma vətəninə xidmət edəsən. Elə xidmət et ki, desinlər əhsən. Səndən gəlsin yalnız xoş xəbər oğlum. Vətəni qoruyan mərd əskər oğlum. Silahını möhkəm saxla əlində. Vətən sözü əzbər olsun dilində. Qeyrət vardır saçın hər telində. Düşmənləri diş çöktürən nər oğlum. Vətəni qoruyan mərd əskər oğlum. Nahaq tökülən qan torpaqda qalmaz. Vicdanının haq səsinə qulaq as. Bizə nankar olanlardan al qisas. Xainlərə göstər bir hünər oğlum. Vətəni qoruyan mərd əskər oğlum. Sən qüdrətli dayağısan ordumun. Öndə gedən mayağısan ordumun. Oyaqlardan oyağısan ordumun. Xalqımıza qazandır zəfər oğlum. Vətəni qoruyan mərd əskər oğlum. İnanın ki, bu ana bilməliydi, ata bilməliydi ki, bu övladı heç müharibə başlamamış artıq şəhiddir, zirvəsinə yüksəlib. O gedib şəhidlər xiyabanı elə ziyarət eləyibsə, elə sözlər 2016-cı ildə şəhid olduğu, mən bir 4 il qabaq elə şeylər yazıbsa, bu bizim başımıza gəlib. Mənim şəxsən eşitmişəm qardaşımdan, o da şəhid yoldaşının gəlmişdi. Bir həftə getmişdi onun qəbrinin üstündə bir yerdə oldu. And içdi ki, sənin qanı yerdə qoymayacaq. Bir həftədən sonra özü şəhid oldu. Yəni insanlar belədir. Artıq sağlığında belə o zirviyə artıq qalxırlar. Onu ola bilsin ki, biz görmürük, biz hiss etmirik. Əslində o zirvada olubdur və biz onun gerçəkliyin müharibə vaxtı hiss etmişik, başa düşmüşük. İndi mən ana danışır, düzdür, ana üçün çox çətindir məsələ belə də. Kövrəlir, biz istəmirik. Mən də kövrək insanım, yəni tez də ağlayıram. Amma kövrəlmək lazımdır, sevinmək lazımdır. Hətta düşmənlər də baxırlar, inanın ki, onlar bilsin ki, bizim əzəmətimizi, bizim, necə deyirlər, vüqarımızı qıra bilməzlər. Mümkün deyil. Çünki bu, başda ölkə başçısı, hörmətli prezidentimiz, müzəffər ordunun komandanı və sadə Azərbaycan vətəndaşı eyni ürəkdən, eyni nəbzindən vurur və vətən uğrunda
Eyni cürde vətənin xilas olması için, vətənin ayağıda durması için çalışırlar. Bunu əksəriyyət Azərbaycan, 99% mən deyirəm Azərbaycan xalqı bu cür düşünür. Mən anıya bir şey demək istəyirəm ki, deyir, təkcə torpaq deyil, vətən qardaşım, ana ləyaqəti, ata qeyrəti, vətəndir kəsəyim, vətəndir daşım, vətəndir xalqımın dilə hörməti. Nankör övladların dırnaqarası fərasətindən bəzən şərab kimi içilir vətən. Bizlər yan ötəndə el adətindən bilirsən nə qədər içilir vətən. Tikana çevrilər torpaqda bitən. Torpağa ana tək, ata tək qiymət olmasa, nəinki kiçilər, yox olar vətən. Əgər övladında qeyrət olmasa, Elfaq balamızın qeyrəti olmasaydı, onda vətən də olmayacaqdı. Elfaq kimi oğlanların hesabına bu vətən qalıb. Ona görə biz bu insanları, bu şəhidlərimizi, onları dünyaya gətirən valideynlərini, onları formalaşdıran, tərbiyə edən məktəbinin, müəllimlərin, hamısının zərrə qədər də onların formalaşmasında əməyi olan insanların hamısının qarşısında baş əyirəm şəxsən. Mən öz adımdan deyirəm, baş əyirəm. Ən gözəli odur ki, professor, bizim əskərlərimiz İrəli sözünü yalnız komandirlərindən eşitdilər. Bəli, komandirlərimiz öndə getdi. Komandirlərimiz əskərə irəli demədilər. Komandirlərimiz əskərə ardımca dedilər. Bəli, bax, bu da bizim uğurumuz oldu. Şəhid olanda birinci komandir şəhid olub, sonra əskər olubdu. İndi deyəcəyim şeiri müharibədə dostlarımı itirəndən sonra yazmışam və hamısı şəhid qardaşlarımı əsirləmişəm. Şeirin adı şəhidin dilindəndir. Sanki şəhid danışır. Çox yorulmuşum ana. Bax, qayıtdım gəldim yanına. Bir sığal çək başıma, biraz dinləsən məni. Danışım olanlardan, başıma gələn bəlalardan, cavan əskər oğlumun vaxtsız qocalmağından. Danışım Qarabağdan, Şuşadan, Zəngilandan, işğal altında olan bu doğma torpaqlardan. Qalib gəlsəydi ana, bir boşluq var içimdə. Sanki şəhid olmuşam vətən uğrunda mən də. Nə qədər iki canavar canından oldu burada. Gecələr aya baxıb nalə çəkir analar. Gedəndə söz vermişdim, salamat qayıdacam inşallah. Cəsədim qayıtmadı. Ruhum qayıtdı ana. Qurban olum ağlama. Qurban olum ağlama. Naləndən qanım donur. Şəhidin zirvəsi də hər kəsə nəsib olmur. Yaxşı olacaq inşallah. İnşallah. Qələbələrimiz davam edir. Bax, Şəhidlər Xiyabanıdır. Öz Instagram səhifəsində də üstündə belə yazılıb: Əyilib öpərəm ana torpağı, qoynunda ölümsüz qartallar yatır. Mən elə bilirəm ki, gənc nəslimiz, indiki bax bu yeni böyüyən nəslimiz, necə ki biz o vaxtlar məktəb illərində Mikhailo filminə baxırdıq, Mehdi Hüseynzadəni özümüzə ideal seçirdik, Qafur Məmmədovu ideal seçirdik, Həz Aslanovun filminə baxırdıq ki, necə bizim qəhrəman babalarımız, atalarımız var. Bax, bunlar da bizim bu 44 günün qəhrəmanlarının filmlərinə baxmalı, onlar kimi böyüməlidirlər. Əskərlikdən gəlmişdi, oğlum elə bil, bir illik hərbi xidmətini başa vurdu, gəldi. Ondan da bir 3 ay sonra müharibə başladı. Həmin vaxtda Elfaq ancaq özü hərbiçi idi. Ya mən də, bəli, mən Elfaqa zəng elədim. Hələ heç Elfaq döyüşə getməmişdi. Bunları ayın 21-i könüllü kimi çağırdılar ki, gəlməlisiniz də komissarlıqda. Elfaq, Elvan, obüsü, o balaca oğlum. Elvan getdi, mən də Elfaqa zəng elədim ki, Elfaq, bəs qardaşın da getdi. Onda gülə-gülə deyir ki, ata deyir, vətən üçün deyir, hər birimiz getməliyik. Onu deyir, sən fikrinə heç nə gətirmə, inşallah hər şey yaxşı olacaq, qələbə ilə torpaqlarımızı da azad edəcəyik.
Hə, güldü, hələ qatib bir zarafat edə ki, ata dedi, lazım olsa dedi, sən də dedi, gəl bizə sınaryasla köməlik verərsək. Bizə dedi, yəni siz də gəlməyinizə görə biz, yəni vətənimiz üçün hər bir kəs asılı olmayaraq, bəli. Həqiqətən də həmən dövrdə əziz tamaşaçılarımız yadınızdadır. Bütün hərbi komissarlıqların qarşısında yaşından asılı olmayaraq hər kəs orada idi. 15-16 yaşından tutmuş, 50-60-70 yaşına qədər. Qadınlar, biz şəxsən bir neçə qadın idi, fikirləşirdik ki, gidib heç olsa qabları yuyarıq orada, kömək nəsə eləyərik. Yəni, bəlkə də bir 10 il ondan qabağa olsaydı, bu enerji yığılmazdı. Cəmiyyətdəki o enerji yarandı. Qadın, kişi, uşaq, böyük, hamı ilə 44 gün elə yatmadan, durmadan ancaq bir vurdu. Doğrudan da o birliyin nəticəsidir bu qələbə. Qarşıda sonsuz yollar, öncə vətən torpağı. Uşaqlar 307 saylı məktəbin şagirdləri, bütün məktəb kollektivi, həm müəllimlər, həm şagirdlər çox istəyirlər ki, bu qəhrəman oğlun Elfaq Nağıyevin adı məhz onların məktəbinə verilsin. İnanıram ki, tez bir zamanda məktəb kollektivinin istəyi həyata keçər və artıq Azərbaycanın işğaldan azad olan torpaqları uğrunda canından keçən və neçə medalı var Elfaqımızın? 5 medalı var, həmçinin bir də ordeni var. Ordenli, medallı bizim şəhidimiz, qəhrəman oğlumuz Elfaqın adına məktəb verirlər və biz də o məktəbin Qarabağ Azərbaycandır proqramı olaraq qonaq olarıq. Qəhrəman şəhidlərimiz həm də öz soyadlarına bir şərəf gətirdilər. Bugün biz şəhid atası, şəhid anası, şəhid bacı qardaşı, bax bu titulları artıq Azərbaycanda bir şərəflə anırıq. Həm də şəhidlərimizin əmiləri var, dayıları var. Onun soyadına o şərəf gətirən insanlar var. Bugün Elfaqımızın dayısı buradadır. Qəhrəman bir oğlun dayısısınız. Bilirəm ki, bugün artıq sizi dostlarınız, qohumlarınız, tanıdığınız insanlar qəhrəman şəhid Elfaqın dayısıdır deyə çağıranlar var. Mən özüm də birinci Qarabağ qazisiyəm. Ulu Öndər tərəfindən vətən uğrunda medala layiq görülmüşəm 94-cü ildən. Elfaq haqqında danışmaq çətin olsa da şərəflidir mənim üçün danışmaq. Mən Elfaq yanımızda böyüdü, gözümüzün qabağında böyüdü, qoçaqlaşdı, ucaldı. Amma həmən vaxtlar o dərəcədə hiss eləməsək də Elfaq özündə gizli bir dünya yaradıbmış. Özündə gizli bir qəhrəmanlıq yaradıbmış. Yəni Elfaqın qoçaqlığından indi biz sözlə ola bilən nə isə deyə bilmirik. Amma bu insanı tanıyanlar, bir adam onun qoçaq olmadığından və yaxud elə adını eşidəndə məsələ, hə, o da bizi kimi bir əskər olub, belə keçmirlər. Tapşırıqdan gəlib komandiri dönə-dönə deyir, mən bu başa çammırdım, deyir. Tapşırıqdan gəlirdi, ayrı bir tapşırıq yerinə yetirmək lazım idi. Deyirdim ki, bu indi dincəlsin də, eşidən kimi deyir, özünü qabağa atırdı. Hə, mən gedirəm. Deyirdim ki, necə yəni, sən indi gəlirsən, biraz dincəl. Yox, komandir, mən getməliyəm, zərər yoxdur. O döyüşçü dostlarını da elə bil həmişə müdafiə edirmiş. 44 günlük müharibə onu göstərdi ki, bizim bu yetişən igidlərimiz, bunlar əfsanədirlər. Bunların həqiqətən hər birinə, nə deyim, mən valla sözlə demək mümkün olmur. Onların içərisində də bax Elfaq kimləri, Elfaq kimi qəhrəmanlarımız xüsusi qeyd olunmalıdır. Bunların içərisində bir vulkan var imiş. Bu vulkanı püskürtmək lazım imiş. Elfaq kimi qardaşlarımız, o birisi balalarımız, hamısı videoları var da, o müəyyən şəhid anlarından xüsusi oxuyublar və yaxud zarafat edilə. İndi Elfaqın videoları var, yaxşı ki, o videolar çəkilib həmin vaxtı. Bayrağımızın necə müqəddəs olduğunu anladır. Və onlar həqiqi filmlərə layiqdir, həqiqi dərsliklərə salınmalıdır. Elfaq deyir ki, bu bayraq dalğalansın, neynə biz döyüşürük. Döyüşdə olduğunu bizə bildirmirdi. Amma zəng ərəfəsində mən sonradan, çox sonralardan bildim ki, döyüşdədir. Mən də özüm bayaq da dedim, qaziyəm, mən o döyüşləri görmüşdüm deyinə. Dedim, Elfaq, siz artıq döyüşürsünüz. İndi, demirsən, indi haradasan yerini deyə, mən gəlim, sizə əvəz eləyim. Güldü də,
mənalı gülüşü var idi. Güldü də dedi, dayı, dedi, onlar kimdir ki, siz ona görə buraya əziyyət çəkib gələsiniz. Biz, həqiqi mənada, mən döyüşürəm, piçə-piçə gedirəm. Onlar kimdir? Qabağımızdan qaçırlar. Elfaqın öz işlətdiyi sözdür, valla. Sizin də haifinizi alıram. Hə, sizin də haifinizi almışıq, öz haifimizi də almışıq, piçə-piçə gedirik. Elfaq qələbəmizi gördü. Neçə dənə rayonumuzun azadlığı uğrunda medallarla təltif olunub. O bu qələbəyə inanırdı. Mən inanıram ki, Elfaq bugün bilir ki, bizim torpaqlarımız azaddır. Bax, biz bu bayraq dalğalansın deyə döyüşürük. Bu bayraq uğrunda canına keçən olanlar bayraq. Bu bayrağın dalğalanmağından əsəri bizim böyük komandirimiz bizə şəhid oldu. Allah ona qanı qədər rəhmət eləsin. Allah ona rəhmət eləsin. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Bu bayraq uğrunda bizim bölük komandirimiz dünən şəhid oldu. Neçə-neçə oğullarımız doğrudan da bax bu bayraq uğruna şəhid oldular. O bayrağı məhz işğalda olan torpaqlarımıza sancmaq üçün şəhid oldular. Zəngilanımıza, Xocabəndimizə, Şuşamıza, Ağdamımıza, Laçınımıza, bütün işğal altında olan torpaqlarımıza, 30 il boyunca həsrətində olduğumuz torpaqlara Elfaq kimi oğullarımız, Elfaqın qardaşları, bizim balalarımız, şəhid balalarımız üç rəngli bayrağımızı sancmaq uğruna getdilər və dediklərini də etdilər. Başda Ali Baş Komandan və onun müzəffər ordusu dəmir yumruq oldular, dövlət, xalq birliyini nümayiş etdirdi və biz nəhayət ki, bugün Qarabağ torpaqlarında artıq abadlıq işləri aparırıq. Artıq evlər tikilir, yollar çəkilir, artıq İnsanımız, azərbaycanlılarımız Qarabağa dönüş edirlər.